Hər kəsə salam. Hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu gün mən kilkə balığından konservi dadında küftə hazırlayacağam. Əvvəlcə balıqları təmizləyirəm. Suyu durulanana qədər yuyuram. Balıqları ətçəkən maşının xırda gözündən keçirmişəm. Üzərinə 1 yemək qaşığı yumru düyü, 1 baş çəkilmiş soğan, soğanın suyunu öncədən sıxmışam. 1 çay qaşığı duz, 1/4 çay qaşığı qaristiot əlavə edib qarışdırıram. Küftələrin açılmaması üçün öncədən duzlu su hazırlamışam. Əlimi duzlu suya batırıb forma verirəm. Qaynamağa başlayan suya dəfnə yarpağı və küftələri əlavə edib qapağını örtüb 15 dəqiqə bişirirəm. Tavaya 40 ml duru yağ, 1 yemək qaşığı tomat pastası və açılması üçün su əlavə edib qarışdırıram. Daha sonra yarım çay qaşığı şəkər tozu, 1 yemək qaşığı limon suyu əlavə edib 5-10 dəqiqə bişirirəm. Qarışımı küftəyə əlavə edib 5-10 dəqiqə bişirirəm. Zövqə görə yarım çay qaşığı duz əlavə edib ocağın altını söndürürəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.